Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Baxıram ki, kətan toxumundan qatıq haqqında bir neçə videolar öncə video qoymuşam. Onu şərhlər çox gəlir, onun izahını istəyirsiniz. Əslində, orada kifayət qədər izah etmişəm, amma baxıram ki, yenə də izah istəyirsiniz. Ona görə düşündüm ki, bu videonu bu cür hazırlayayım. Deməli, nə cür? Ümumiyyətlə, kətan toxumu, qatıq, limon, bu üçlük çox gözəl insan orqanizmasından, qarın piylərindən tutmuş, qaraciyərdəki, öddəki, bütün böyrəkdəki, ümumiyyətlə, orqanizmdəki bütün toksinləri, belə loru dildə desəm, zəhərli maddələri təmizləyib çıxardır. Həmçinin də kimdə qəbzlik varsa, çox gözəl qəbzliyi aradan qaldırır. Yəni, mükəmməl bir kürdür, türklər demişkən, çox gözəl təsir edir. Nəinki piylərin əriməsinə, həmçinin kətan toxumunun tərkibində nə var? Omega yağı var, güclü omega yağı var, kalsium var. Bax, kimin omega yağına ehtiyacı varsa, kimin sümük problemi, oynaq problemi, əzələ problemi, ümumiyyətlə, kalsium problemi varsa, onu da çox gözəl təsir eləyəcək. Həmçinin piylərini əridəcək, dietik çox gözəl istifadə eləyə bilərsiniz. Axşam yeməyində istifadə eləyə bilərsiniz. Axşam yeməyi əvəzinə. Məsələn, 18:00-da axşam yeməyi yiyirsinizsə, onun əvəzinə nə yiyəcəksiniz? Bir stəkan qatıq götürürsünüz. Yaxşı olar ki, götürdüyünüz qatıq kənd qatığı olsun. Ümumiyyətlə, təbii qidalar olsun. Təbii qidalardan çox istifadə eləyin. Bu yaxında, bundan sonraki videomda sizə belə sintetikləşdirilmiş qidalardan danışacağım. Deməli, bir stəkan qatıq götürürsünüz, üzərinə 2 xörək qaşığı kətan toxumu üydülmüş tökürsünüz. Bunu da necə eləyirsiniz? Kətan toxumunu alırsınız, yuğursunuz. Hər halda toz olar, nə bilim, mağazalarda sıçanlar, kırısalar olur, üstünə çıxa bilərlər. Yəni, bunu dəfələrlə görmüşəm mağazalarda. Ona görə məsləhət görürəm ki, kətan toxumunu yuyun, sonra sərin bir tənzifin üzərinə, yaxud salfetkanın üzərinə bir saat, 2 saat özünə gəlsin, qurusun. Ondan sonra kofe molkadan çəkin. Alanəm, həm alanəm düyünü çəkmək asandır, həm də kətan toxumunu çəkmək asandır. Deməli, bir stəkan qatığa 2 xörək qaşığı kətan toxumunun üydülmüşünü tökürsünüz, üydürsünüz, tökürsünüz qatığın üzərinə və yarım limon sıxırsınız. Bunu qarışdırırsınız, oturduğunuz yerdə axşam yeməyi əvəzinə ləzzətlə yiyə bilərsiniz. Çox mükəmməl bir təsir eləyəcək orqanizmanıza. Dediyim kimi, kimin əsasda qəbizliyi varsa, mütləq qəbizliyə sınasın. Çünki ümumiyyətlə, qəbizliklərin səbəbləri fərqlidir və qəbizliyi insan orqanizmasında fərqli reseptlər təsir göstərə bilər. Bax, bu resepti indiyə qədər sınamamışsınızsa, mütləq sınayın, siz də effektini görəcəksiniz. Hələ bizim kanalımıza abunə olmamışsınızsa, mütləq kanalımıza abunə olun ki, siz də sağlamlığınızı qoruya biləsiniz. Hələlik, sağ olun.